Biz hamımız fərqliyik və bu gözəl bir şeydir. Bəzi fərqlikləri görmək asandır. Boy, saç düzümü, göz rəngi. Amma elə fərqliliklər var ki, gözdə görünmür. Sevimli yeməklərimiz, qorxularımız ya da ki, istedadlarımız. Maraqlısı odur ki, bizim dünyanı necə görməyimiz də fərqlənir. Məsələn, bu şəklə baxaq. Əksəriyyət burada ördək görür. Bəziləri isə dovşan. Nə görməyimizin asılı olmayaraq, hər birimiz haqlıyıq. Bu nümunəni verməkdə məqsəd, beynimizin məlumatları fərqli qavramasını göstərməkdir. Beyin bədənimizin kompüteridir və bu kompüter hər kəsdə fərqli işləyir. Buna görə də hər kəsin öyrənmə qabiliyyəti, vərdişləri, yaşadığı hissləri, emosiyaları və hətta ünsiyyət bacarığı fərqlidir. Bəzən bizim beynimiz elə işləyir ki, bu bizim hisslərimizə, vəziyyəti qiymətləndirməyimizə, münasibətlərimizə təsir edir. Bu hal autizm kimi tanınır. Autizm xeyli insanda var. Sənin tanıdığın insanlar arasında da autizmli olanlar var. Ona görə də yaxşı olar ki, autizm haqqında məlumatın olsun. Autizmli beynin xüsusi telləri sayəsində həmin insanlar əksəriyyət üçün çətin olan işləri asanlıqla görə bilirlər. Məsələn, riyaziyyat, rəsim ya da musiqi. Amma bəzən bizim üçün asan olan işlər onlar üçün çox çətin olur. Məsələn, dostlaşmaq. Hisslər bizim beynimizə ətrafda baş verən hadisələr və insanlar haqqında məlumat ötürür. Amma bu hisslər məlumatı yaxşı ötürməyəndə beyin çaşqın vəziyyətə düşür və insana dünyanı qavramaqda çətinliklər yaradır. Təsəvvür et ki, küçədə gəzirsən. Eyni gəzinti autizmli insanın gözü ilə təxminən belə görünür. Qorxuludur, elə deyilmi? Təəssüf ki, əksər hallarda autizmli şəxs nə hiss etdiyini izah edə bilmir. Onların beynində qarmaqarışıqlıq olsa da, kənarda normal görünürlər. Buna baxmayaraq, köməyə ehtiyacları var. İnsanlar özlərini narahat hiss etdikləri anlar üçün xüsusi davranış formaları inkişaf etdirirlər. Biz uzağa baxa bilərik, özümüzü qucaqlaya, dırnaqlarımızı və dodaqlarımızı dişləyə bilərik. Autizmli insanların da ağır anlarda onları sakitləşdirəcək davranış növləri var. Bu hərəkətlər qeyri-adi görünə bilər, amma bu sadəcə bir davranış növüdür. Bu baş verirsə, deməli onlar nəyəsə ağır keçirirlər. Bəzən bizim reaksiyalarımız onlar üçün ağır olan anları daha da ağırlaşdırır. Məsələn, acıqlanmaq, onları saymamaq və da ki, lağa qoymaq. Yadda saxla ki, Xbox oyununu PlayStation-da oynaya bilməməyin onun xarab olması demək deyil. Autizmli insanların onları tanımağa vaxt sərf edə biləcək dostlara ehtiyacları var. Ünsiyyət və səbirlə hər kəs üçün daha yaxşı nəticə əldə edə bilərik. Autizmli insanlar xəstə və ya natamam deyirlər. Onlar sadəcə dünyaya fərqli baxırlar. Və dostlarının köməyi ilə onlar öz dünyalarını bizimlə paylaşa bilərlər. Autizm inanılmaz şeyləri mümkün edə bilər.